Yanğın zamanı evinizdən çıxarkən qapını açmazdan əvvəl tutacağı yoxlayın. Tutacaq istidirsə, evdən çıxmayın və evdə qalın. Tutacaq isti deyilsə, özünüzü toplayın və ehtimalca qapını açın. Blokda və ya dəhlizdə tüstü olarsa, qapınızı bağlayın və evinizdə qalın. Mümkün olan qədər döşəməyə yaxın olun. Evi tərk edə bilsəzsə, ayaqqabı geyinin. Özünüzlə mümkünsə yaş dəsmal götürün. Arxanızca bütün qapıları bağlayın. Bu yanğının tez yəlməsinin qarşısını alacaq. Yanğın başlayan zaman binanın digər hissəsində olsanız, binanı tərk edin. Öz mənzilinizə qayıtmayın. Sizə ən yaxın çıxışa tərəf gedin. Liftdən istifadə etməyin. Sizə ən yaxın çıxışdan çıxa bilməsəniz, digər çıxışa axtarın. Heç bir çıxış tapa bilməsəniz, mənzilinizə qayıdın və evdə qalın. Xilasetici brigadanın icazəsi olmadan heç vaxt yanan binaya geri qayıtmayın. Mənzilinizi tərk edə bilməsəniz, mümkün olarsa, yuxarıda və aşağıda bütün pəncərləri açın ki tüstü çıxsın və əvəzinə təmiz hava gəlsin. Şüşələri sındırmayın. Tüstü çöldən içəriyə daxil ola bilər. Sizin hər zaman pəncələri bağlamaq imkanınız olmalıdır. Köməyə çağırın. Mənzilə tüstünü buraxmamaq məqsədi ilə qapının ətrafındakı bütün boşluqları yorğan döşək üzlükləri ilə örtün. Mümkün qədər döşəməyə yaxın olun. Diqqəti cəlb etmək üçün pəncərədən hər hansı paltar, üzlük və ya əşya çıxarın. Binanı tərk edəndən sonra sizə yanan hissələr üçün ilk yardım lazım ola bilər. Yanıqlar üçün ən düzgün və təhlükəsiz ilk yardım ən azı 10 dəqiqə yanan hissəni axar soyuq su altında saxlamaqdır. Yaxında su mənbəyi tapıb yanan hissəyə su tökün. Yanıqlar üçün bundan savayı heç nə istifadə etməyin. Yanıq səthinə və süluqlara toxunmayın. Həkimləri gözləyin.